Salam dostlar, indi biz çalışacağız ki, dünənki dərsin ardını davam etdirək. Salam dostlar. Gəlin başlayaq, heç gecikmədən başlayaq. Deməli, biz dünən mövzu olaraq nə keçmişdik? Ən Kübür uzaq. feilinin, bəli, kübür feilinin təsdif forması idi. Bugün isə kübür feilinin sual forması. Kübür feilinin sual formasında nə olur? Am, is, are. Cümlənin başlasın. Cümlənin qarşısına keçir. Yəni, mübtədanın qarşısına keçir. Belə demək olarsa, mübtədanın qarşısına keçir. Ümumiyyətlə, ingilis dilində köməkçi fellər, sual düzəltmək, sual yaratmaq istəyiriksə, köməkçi fellər mütləq mübtədanın önünə keçirlər. Burada nə yazılıb? Deməli, I am təsdiq formasıdır. Sual forması nə Am olacaq? Am I? I? He is sual forması. Is he? She is. Is she? It is. Is it? We are. Are we? You are. Are you? They are. Are Okay. Ne yazılı burada oxu? What is your name? Sen adın nedir? David. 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 Yani Hı. David. Hı. Are you married? Sen evlisin. No, I am not. Yok, ben evli değilim. Hı. How old are you? Sen neçə yaşın var? 25. 25 yaşın var. Are you a student? Sen tələbəsən veya sen şagirdsən? Yes, I am. Hə, mən. Ha, Yani, mən hə, mən tələbə. tələbəyim. Ha, diyelim ki, bəli. Bəli. Hı. Am I late? Mən gecikmişəm. No, you are on time. You are kısa formada. Your. You're on time. No, you're on time. Değil, ben gecikmişim. Yok, sen vaktinde gelmişsin. Is your mother at home? Senin anan evdedir. No, she's out. Yani o çölde. Yani evden kenar bir Evdedir. yerdedir. Are your parents at home? Senin valideynlerin evdedir. No, they are out. No, they're out. Yok, Yani onlar evde evde değiller. değiller. Is it cold in your room? Sen otağında yani hava soyuqdur. Yes, a little. Hə, biraz soyuqdur. Your shoes are nice. Sen ayakkabıların güzeldirler. Are they new? Onlar yenidirler. Onlar təzədirler. Is she at home? O evdədir. Is your mother at home? Sen anan evdədir. Are they new? Onlar təzədirlər. Are your shoes new? Sənin ayaqqabıların təzədir. B variantında buradan bizə nə verilib? Where, what, who, how, why? Bunlar xüsusi sual sözləridir. Yəni biz bu sözlər vasitəsilə xüsusi sualları verə bilirik. Əvvəlcə onu bilməliyik ki, əgər bizim cümləmizdə xüsusi sual varsa, o köməkçi feildən də önə keçir. Yəni ən birinci mütləq xüsusi sual gəlir. Ondan sonra köməkçi feil gəlir. İndiki zaman üçün to be feilinin köməkçi feili hansı idi? Am, is, are. Yəni bu sual formalarından sonra şəxsə uyğun olaraq am, is, are köməkçi feillərindən biri işlənəcək. Başlayaq oxumağa. Where is your Where's your mother? Where's your mother? Sen an hardadır? Is she at home? O evdədir. Where are you from? Sen haradansan? Kanada. Yani Kanadalıyım. Kanada. What color is your car? Senin maşının ne renkdədir? It is red. O kırmızı renkdədir. How old is Joe? John neçə yaşı var? He's 24. Onun 24 yaşı var. How are your parents? Senin valideynlerin necedirler? Are they well? Onlar yaxşıdırlar. These shoes are nice. Oradaki ayakkabılar Ha, güzeldiler. buradaki. Buradaki ayakkabılar güzeldiler. Yani bu yakındakini gösterir. Diyor ki bu ayakkabılar güzeldiler. How much are they? Onlar neçəyədilər? Onlar Neçə? Bəli, qiyməti soruşur. Onlar neçəyədilər?
This hotel isn't very good. Bu otel o kadar da yaxşı deyil. Yaxşı deyil, çok yaxşı deyil. How much are they? Yok. Yok. Why is it so expensive? Onlar yani niye belə bahadılar? Onlar niye bahadı? O niye belə bahadı? Why is it so expensive? Deyil, bu niye belə bahadı? Oteli nəzərə tutur, deyir ki, bu niye belə bahadı? What's qısa şəkildədir? Ümumiyyətlə danışıq dili üçün bizə hansı forma lazımdır? Qısa forma yoxsa uzun? Qısa. Təbii ki, qısa forma lazımdır. What's, what is qısa formasıdır. Who's, who is'in qısa formasıdır. How's, how is'in qısa formasıdır. Where's, where is'in qısa formasıdır. Okay. What's the time? Yəni saat neçədir? Ən çox danışıq dilində istifadə olunan sual cümlələrindən biridir. Where's Lucy? Yəni Lucy haradadır? Who's that man? Bu kişi kimdir? How is your father? Yəni sənin atan necədir? Necədir? Azərbaycanlılar ən çox nətərdir. Atan nətərdir. Okay, short answers. Qısa cavablar. Qısa cavablarla tanış olaq. Bizə məsələn deyirlər ki, are you tired? Sən yorulursan? Yes, yorulsan? Yes, I am. Day bir də uzadıb, yes, I am tired demirik. Qısa şəkildə. Belə bir sual yaranar ki, desək səhv olar. Xeyr, heç bir səhvlik olmaz. Sadəcə olaraq qısa. Söhbəti qısa tutmağı xoşlayırlar ingilislər və ya amerikalılar, ona görə də qısa deyəcəyik. Deməli, həmən köməkçi fiillərdən istifadə edərək qısa cavablarımızı verəcəyik. Cümlələri oxusan. Are you tired? Sən yorğunsan? Yes, I am. Hə, mən yorğunam. Are you hungry? Sən açsan? No, I am not. Yox, mən ac deyiləm. But I am thirsty. Ama mən susamışım. I am thirsty. Thirsty. Is your friend English? Yani sənin dostun İngilizdir. Yes, he is. Hə, o İngilizdir. Are this your keys? Bunlar sənin açarlarındır. Açarlarındır. Yes, they are. Hə, onlar mənim açarlarımdır. That's my seat. Bu mənim oturacağımdır. No, it isn't. Yox, deyil. Elə deyil yani. Deməli, biz bu səhifə ilə bağlı qaydaları öyrəndik. İndi təbii ki, bu qaydaya aid çalışmalar olacaq. Baxaq görək, necə tapacaq çalışmaların həllini. Ümumiyyətlə, hələ ki, asan mövzular gedir. Yəni, məsələn, 6-cı sinif daxil olmaqla oxuyan şagirdlər üçün bunlar asan mövzulardır, keçdikləridir. Qeyri-adələr ki, bir şey yoxdur. Ümumiyyətlə, dərslərimizə nəinki şagirdlər, həm də ingilis dilini sıfırdan öyrənmək istəyən hər kəs izləyə bilər və dərslərimiz vasitəsilə onlar da Murphy kitabından oxuyub öyrənə bilərlər. Ümumiyyətlə, Murphy kitabı bir klassikadır, belə deyək. Çünki onun vasitəsilə belə deyək, ta qədimdən öyrənə-öyrənə gəlmişik və bu proses hələ də davam edir. Hər hansı bir yeni kitablar nəşrə çıxsalar da Murphy-dən mütləq istifadə olunmağa davam edir. Bunu unutmayaq. Okay. 2.1, yəni 2.1 çalışmasına görə find the right answers for the questions. Yəni sualların doğru cavablarını tapın. 1. Where is the camera? Yəni kamera haradadır? Cavab C variantı, yəni in your bag, yəni sənin çantada. Bu yazılı vardı, ikinciyə qan baxaq. 2. Is your car blue? Yəni sənin maşının görəkdədir. No, it's black. Yox, qara rəngdədir, yəni F variantı. F variantı. F variantı olacaq. 3. Is Kate from London? Və A variantı olacaq, London. Yox, is Kate from London? Kate London'da H variantı olacaq. No, she is American. Am I late? Dördüncü. Am I late? Yəni mən gecikmişəm.
Yes, you are. Yani sen gecikmişsin. Bəli, olacaq C variantı. Dördüncüye C variantı uygun gelir. Where is Amy from? Yani Amy haradadan. Haradandır. Olacaq London. Bəli. Deməli, beşincinin cevabı A variantı oldu. What color is your bag? Yani sen çantan ne renkdədir? Hansı olacaq? Black. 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 Yani qara rəngdədir. Deməli, altıncıya E variantı uyğun gəldi. Are you hungry? Yani sən açsan, no. I am not. Yani mən aç deyiləm. B variantı uyğun gəldi. How is George? Yani George necədir? Cavab olacaq. Very well. Well, çox yaxşıdır. Who is that woman? Yani bu qadın kimdir? My sister olacaq. İndi 2.2 exercise number 2.2 yani 2.2 make questions with these words. Bu sözlerle sual cümlesi düzeltmeliyik. İkisi artık verilib, görürsünüz. Siz gəlin bir yerdə 3-dən başlayaraq edək. Hansı olacaq başlayalım? 3. Is your job interesting? Doğru. Yani senin işin maraqlıdır. Neyin edin burada? Kümekçi fiili getirdin müqtədanın önüne ve növbəti de, sözü de getirdin onun yanına koydu. Sıralama belə oldu. Okay. 4. The shops are open today. Bu təsdiq cümləsidir. Bəs sual cümləsi necə olacaq? Are the shops open today? Bəli, ancaq sual cümləsi yaratmalıyıq. Yani bugün dükkanlar açıqdır. Açıqdır. Where are you from? Yani sen haradansın? Are you interested in sport? Yani sen idmanla maraqlanırsan? Is the station near here? Is the station near here? Yani stansiya burada yaxınlıqdadır. Are your children at school? Yani sen uşaqların məktəbdədir. Bəli, məktəbdədirlər. Why are you late? Yani sen niyə gecikmisən? Doğrudur. Sual sözü mütləq köməkçi fiildən önə keçməlidir bu tip sual cümlələrində. Complete 2.3. Complete the questions. Sualları tamamla. Use what, who, where, how. Yani bu sual sözlerinden istifade et. Birincini yazdılar onsuz da. How are your parents? Yani senin valideynlerin necədirlər? Tələsmədən cevap verək. Where the bus stop? Yani. Yani where'dan sonra ne koyacak? Where is? Is the bus stop. Where is the bus stop? Yani avtobus dayanacağı haradadır. Haradadır. At the end of the street. At the end of the street. Yani küçənin sonundadır. Yox. Necə dedilər? How are your children? How? Yani sən uşaqların necədirlər? Daha doğrusu necə yaşları var? Yox, necədirlər, necədirlər? 5, 6. Bir dəqiqə baxım görüm. Ancaq yazılıb. They are very very. Ona cavab olaraq belə olacaq. How are your children? Olacaq. They are very well. How? İndi bu cavab olaraq olmalıdır ki, neçə kilodurlar? This orange. Və neçə kilo yox. Qiyməti daha doğrusu neçəyədir? How much are these oranges? How much? Neçəyədir? Necə olacaq? How much? How much are these oranges? Cavab olaraq 1.50 pound a kilo. Yani bir kilosu 1.50 funt. Bizim de desek 1 manat 50 qəpik. What is your favorite sport? Yani sen sevimli idmanın nədir? Hansı deyə? Olacaq skiing. Who is the man in this photo? Yani bu şəkildəki adam kimdir? Cavab olacaq, that's my father. Bu mənim atamdır. Sonra, burada... Where is your shoes? Yox, cavabı baxaq görür. Elə bir cavab var mı? Black. What color is your... Yox.
What color izleyə bilmərik. Çünki söhbət ayaqqabılardan gedir. A. What color are your new shoes? Olacaq nə? Black. Yəni sənin təzə ayaqqabın, ayaqqabı iki cütdən ibarət olduğu üçün köməkçi feili cəmdə götürməliyik. Nə rəngdədir? Black. 2.4. Write the questions. Deməli, biz cavablara əsasən sual verməliyik. Məsələn, cavab baxıblar Paul. Ona nə sual verib? What's your name? Cavab baxıb, no, I am Australian. Deməliyik ki, Are you yo, yo, from? are you Yok. American? Are you American? O da cavabını verib, no, I am Australian. O nə yazıb? I am 30. Yəni, mənim 30 yaşım var. Necə sual verdim? Neçə yaşım var? How old How are old you? Neçə yaşım var? No, I am a lawyer. are Mən you? Yani hüquqşünasım. Yox deyib. Deməli, birinci mən ona sual vermişəm ki, Are you a teacher? yes, are you a teacher? Yes, I am cavabını verib. Burada married yazılıb. Deməli, are you married? Are you Married. married? Okay. No, she's a designer. Yox, bir designerdir. Is your wife a Lawyer. lawyer? Lawyer. Is your wife a lawyer? Yəni sənin arvadın hüquqşünasdır. No, she's a designer. Yox, o bir dizaynerdir. From. Yəni sənin arvadın haradandır? Where Where is is your your wife wife from? from? Where is your wife from? She's Italian. O İtalyalıdır. What is her name? Anna. Anna. How How old is is she? She's she is 27. 27. Okay. Write short answers. Kısa cevapları yaz. Kısa cevapları yazmak artık senin işindir. Biz cevapları təsdiq veya inkar edə bilərik. Özümüz necə istəyiriksə. Birinci ne yazıblar? Are Are you you married? Yani sen evlisin. married? Cevap olarak. No, I am not. Yani Okay. yok, ben evli değilim. Hı. Two. Are you thirsty? Yani sen susamsan. Yes, I am. Okay, ve no, Yani ben I susamıyorum. am not da diyebiliriz. Is it cold today? Yani bugün hava soğuktu. No, it isn't. Yani yok, soğuk değil. Are your hands cold? Yani senin ellerin soğuktu. No, they aren't. Çok güzel. Is it dark now? Yani indi hava karanlıkta yani. No, it isn't. Yani de hava karanlık değil. Are you a teacher? Sen müellimsen. Mənə sual verseler, yes I am. Sənə sual No, verseler. I am not. Bəli. Bugünlük dərsimiz bu qədər. İnanıram ki, istəyən, ehtiyacı olan hər kəs bu dərslərdən yararlana bilər. Yararlanabileceğinizi düşündüğünüz adamlar varsa, siz onlara bu videoları paylaşın zəhmət olmasa. Sağ olun. Sağ ol.